Azərbaycanda fevralın 7-sində keçiriləcək növbədən kənar prezident seçkiləri beynəlxalq təşkilatların diqqət mərkəzindədir və bir sıra beynəlxalq təşkilatlardan müşahidəçilər artıq Azərbaycandadırlar. Belə seçkini müşahidə etmək üçün Azərbaycana səfər edən qurumlardan biri də Ərəb parlamentidir və Ərəb parlamentinin rəhbəri hazırda Bakıdadır. Biz indi Ərəb parlamentinin rəhbəri Adil bin Əbdürrəhman Əl-Asumi ilə söhbət edəcəyik. Xoş gəlmişsiniz, Cənab Asumi. Feybələdinə. Mən bu gözəl ölkədə olmağıma görə çox şadam. Bu mətəşədə min tutavun məlhuz və min yani, tənmiyyə, əmanətən min fitər, nəvar. Əhənnəkum əli hədəl bələdil cəmil. Və bu gözəl ölkədə olduğum üçün çox məmnunluğumu hiss edirəm. Azərbaycanda sabah növbədən kənar prezident seçkiləri keçiriləcək. Seçki qabağı vəziyyəti necə qiymətləndirirsiniz? Və təbii ki, dünyada bugün proseslər çox sürətli davam edir və buna görə fövqəladə seçkilərin keçirilməsi məncə çox təqdirə layiq bir məsələdir və inanıram ki, bu seçkilər uğurla keçəcək və təbii ki, bu sürətli dünyada seçkilərin keçirilməsi Azərbaycan mənafeyinə olar, xeyrinə olar. Ərəb Liqası, o cümlədən Ərəb Parlamenti Azərbaycanla sıx əlaqəsi olan beynəlxalq təşkilatlardandır və son 30 il ərzində Azərbaycanın ərazi bütövlüyünü dəfələrlə dəstəkləyib bu qurumlar və ilk dəfə Azərbaycanda növbədən kənar prezident seçkiləri bütün ölkə ərazisini əhatə edəcək və işğaldan azad olunmuş ərazilər də artıq bu seçkilərdə iştirak edə biləcək. احنا طبعا اولا كبرلمان عربي لدينا علاقات جدا متميزه مع البرلمان الاذربيجاني تبي شيء عرب بارلمنت الاذربيجان لا اذربيجان ريسبوبليكاسي لا واذربيجان ملي مجلسي لا امتيازي علاقاları vardır və daim biz Azərbaycan dövlətini dəstək eləmişik və bizim qurumumuz beynəlxalq bir qurumdur, Ərəb parlamenti və təbii ki, sizin bugün Azərbaycan Milli Məclisinin bizi bura dəvət etməsi inanırıq ki, bizim üçün çox xoşdur və sözsüz ki, seçkilərin uğurlu olmasını dəstəkləyirik. Və biz bir Ərəb parlamenti olaraq seçkilərə nəzarət edirik və sözsüz ki, bu işğaldan azad olunmuş ərazilərdə də seçkilərin keçirilməsinə nəzarət etməyi öz üzərimizə götürmüşük. Hansı seçki məntəqələrində müşahidə aparacağınız artıq məlumdur mu? Vallahi ihna yani adətən kəmüəssisə dövlətiyyə la nuhaddid əmakin müəyyənə nəzhəb. Təbii ki, biz beynəlxalq bir qurum olaraq hansı bölgədə, hansı bölgənin yerindən asılı olmayaraq və seçki məntəqələrindən, məkanından asılı olmayaraq hər bir seçki bölgəsində, məntəqəsində nəzarət eləməyi üzərimizə götürmüşük. Lakin dövlət tərəfindən hansı bölgələr bizim üçün təyin olunarsa, biz orada çox böyük məmnuniyyətlə iştirak edə bilərik. Yəni bizim üçün fərqi yoxdur burada iştirakın. Bütün seçkilər bölgələrində, mərkəzlərində iştirak edə bilərik. Lakin hələ tam müəyyənləşdirməmişik bunu. بحرية فكل الأراضي الأذربيجية كافة الأراضي التي تقع تحت السيادة الأذربيجية المحررة وغير المحررة نعم إحنا إن شاء الله من أنت أولا يعني مثل ما قلت لك سنراقب على كل الأماكن المحررة والغير يعني المحررة وال İşğaldan azad olmuş ərazilərdə və digər bölgələrdə iştirak edəcək. Və Azərbaycan hakimiyyəti, Azərbaycan dövlətinin daxilində bütün bölgələrdə müşahidə etməyi üzərimizə götürmüşük. İstər işğaldan azad olmuş ərazilər olsun, istər digər bölgələr olsun. Və bəzi seçki məntəqələrini, hansını ki, Milli Məclis bizim üçün təyin edəcək, orada iştirak edəcək. Yəqin ki, bunlar əvvəldə Azərbaycanda səfərlərdə görürsünüz və hər səfərlərdə Azərbaycanda hansı dəyişikliklər istəyirsiniz? Vallahi əmanətən, yəni, nərə, nə tətavvur kəbir, Təbii ki, biz hər dəfə böyük irəliləyiş görürük. Azərbaycan inkişaf etmiş ölkədir və böyük dirçəliş burada müşahidə olunur. Təbii ki, bütün bunların hamısı cənab prezidentin doğru siyasətinin nəticəsidir və hər dəfə gəldiyimizdə yeniliklərin görməsi bizi heyran edir və inanırıq ki, vətəndaşlar da bundan faydalanacaqlar.
أذربيجان لديها خطط تنمية متطورة يستفيد منها المواطن الأذربيجي. Bir kadar da Ərəb Liqasının parlamenti və Azərbaycan Milli Məclisi arasındakı əlaqələrdən mümkünsə danışarız. Bu əlaqələr indi hansı səviyyədədir? Vallahi el-əzər əlaqat İstər parlament səviyyəsində, müstəvisində, istər hökumət müstəvisində Ərəb Dövlətlər Liqası və Ərəb parlamenti və eyni zamanda Ərəb qurumları arasında, Ərəb dövlətləri ilə Azərbaycan arasında imtiyazlı əlaqələr var, yaxşı əlaqələr vardır və mən inanıram ki, bütün sahələrdə inkişaf etməkdədir. Azərbaycanın qoşulmama hərəkatına sərədin etdiyi bölgədə həm də qoşulmama hərəkatının parlament şəbəkəsi yaradılır və Ərəb Liqası ilə qoşulmama hərəkatının parlament şəbəkəsi arasında əlaqələr hansı səviyyədədir? Çünki qoşulmama hərəkatı BMT-dən sonra dünyanın ən böyük təşkilatıdır. والله مثل ما تفضلت ان العلاقات مع اذربيجان خاصه على المستوى البرلماني علاقات جدا متطوره كون ان رئيسه البرلمان عندكم المجلس tabii ki milli meclisin sədrinin böyük fəaliyyətləri vardır çox bacarıqlı və istedadlı xanımdır və inanırıq ki milli meclisin sədrinin Azərbaycan milli meclisin sədrinin bugün parlamentlər arası əlaqələrin inkişaf etdirilməsində böyük rolu vardır və təbii ki bloklara qoşulmama hərəkatının yaradılmış parlament ilə Azərbaycan parlamenti arasında da əlaqələr günü-gündən inkişaf etməkdədir və bir də qeyd etdiyiniz kimi böyük parlamentdir bu. Şəbəkə min qəbəl Azərbaycan kanat fətrə mühəmmə və fətrə yəni təhşət fiyhə şəbəkə və asbah ləhə dur fi mücməl qəzayə dəvəliyyə. Minnətdaram sizə, bizə müsahibə verdiyiniz üçün. Və mən də sizə təşəkkür edirəm, dəvətiniz üçün təşəkkür edirəm və inanıram ki, Ərəb parlamenti ilə Azərbaycan Milli Məclisi arasındakı əlaqələr günü-gündən inkişaf etməyə doğru gedəcəkdir və Milli Məclisin sədri məni dəvət etdiyinə görə təşəkkürümü bildirirəm və Azərbaycanda baş verən irəliləyişlər və eyni zamanda Milli Məclisin apardığı bu işlər, Milli Məclisin səyləri də böyükdür Azərbaycanın inkişaf etməsində və bizim parlamentlər arası əlaqələrin inkişaf etdirilməsində və təşəkkür edirəm, inanıram ki, bütün seçkilər də uğurlu olacaqdır və müvəffəqiyyətli olacaqdır və biz də burada iştirak etdiyimizə görə, öz təhvəmizi verdiyimizə görə şadıq. Xatırladım ki, qonağım Adil bin Əbdürrəhmən Əl-Asumi idi. O, Ərəb parlamentinin rəhbəridir və Ərəb parlamenti Azərbaycanda fevralın 7-sində keçiriləcək növbədən kənar prezident seçkilərində müşahidə aparacaq çoxsaylı beynəlxalq təşkilatlardan biridir.